Salam əziz izləyicilər. Vaşinqtonda Amerikan səsinin televiziya studiyasında Silikon Vadisi proqramını izləyirsiniz. Apple Texasın Austin şəhərində ikinci qərargahını açmağı planlaşdırır. Google New York qərargahının böyüdülməsinə 1 milyard dollar ayırıb. ABŞ və Çin arasında gərginlik Silikon Vadisinin əlaqələri ilə bağlı narahatlığa yaradır. Elon Musk tıxaclara son qoyacaq nəqliyyat tunelinin ilk hissəsini təqdim etdi. Apple şirkəti genişlənir. Şirkətin Texasın Austin şəhərində tikəcək ikinci qərargahında 15 min əməkdaş çalışacaq. Artın planlarına Seattle, San Diego, Pittsburgh, New York və digər şəhərlər də daxildir. Apple şirkətinin böyümək planları var. Şirkət Texas ştatının Austin şəhərində 15 min əməkdaşın çalışacağı ikinci qərargahın tikilməsi üçün 1 milyard dollar ayırıb. Əlavə olaraq Apple Vaşinqton ştatının Seattle, Kaliforniya ştatının San Diego və Culver City şəhərlərinin hər birindən mindən artıq əməkdaşın çalışacağı ofislər açacaq. Artım planları bununla bitmir. Pittsburgh, New York və Colorado-nın Boulder şəhərlərində də əməliyyatlar genişləndiriləcək. Apple yeni açılacaq yerlər üçün müxtəlif sahələr üzrə mütəxəssislər işə götürəcək. Bura mühəndislik, tədqiqat, əməliyyatlar və maliyyə sahələri daxildir. Bu ilin əvvəli ABŞ prezidenti Donald Trump'ın vergi ixtisarından sonra şirkət Birləşmiş Ştatlar iqtisadiyyatına 30 milyard dollar sərmayə qoyacağını söz vermişdi. ABŞ korporasiyaları Trump'ın ilk növbədə Amerika siyasətinin bir hissəsi olaraq yerli iqtisadiyyata daha çox sərmayə qoymaları ilə bağlı siyasi təzyiqlərlə üzləşirlər. Bu siyasət həm də Çin ilə ticarət müharibəsinə səbəb olub. Prezident Çindən idxal edilən iPhone və digər Apple məhsullarına tariflərin tətbiq ediləcəyi ilə bağlı xəbərdarlıq edib. Apple genişləməyə planlaşdırır, yeganə texnologiya şirkəti deyil. Bir neçə həftə öncə Amazon ikinci qərargahın yerini elan etməsindən sonra Google-da New York ofisini böyüdəcəyini bildirib. Google-a sahib olan Alphabet şirkəti New York şəhərində yerləşən ofislərin genişləndirilməsinə 1 milyard dollar sərmayə qoyacağını elan edib. Bu xəbər bir neçə həftə öncə Amazon şirkətinin ikinci qərargahın bir hissəsi kimi New York şəhərini seçməsindən sonra yayılıb. Google öz bloqunda şirkətin yeni qərargahın formalaşdırılması üçün Manhattan texnoloji koridorunda böyük ofis binası icarəyə götürəcəyini bildirib. The Wall Street Journal qəzeti yazır ki, bu addım Google şirkətini New York şəhərinin ən böyük kommersiya icarəçisinə çevirəcək. Hudson Square qərargahı Google şirkətinin Global Business Təşkilinin əsas yeri olacaq. Amazon şirkəti ikinci qərargahı üçün New York şəhərinin Long Island və Washington şəhərinin Crystal City ərazilərini seçib. Digər texnologiya nəyəngi Apple şirkəti də öz növbəsində Texasın Austin şəhərində ikinci qərargahını açacağını bildirib. Amerika texnologiya şirkətləri uzun zaman məhsulların inkişafı və qabaqcıl cihazların satışında Çini əsas tərəfdaş kimi görüb. Lakin iki ölkə arasında gərginliyin artması Silikon Vadisinə ciddi problem yarada bilər. Son illərdə Silikon Vadisi və Çin sərmayələr, ticarət və tərəfdaşlıq nəticəsində münasibətlərini möhkəmləndiriblər. Lakin bu münasibətlər dəyişə bilər. ABŞ iddia edir ki, Çin ədalətli olmayan ticarət praktikası nəticəsində sürətli artıma nail olub. Çin smartfon istehsalçısının aparıcı əməkdaşının ABŞ-ın İrana qarşı sanksiyalarını pozduğuna görə Kanada həbs edilməsi isə texnologiya icmasını daha həssas etdi. Bu insanlar səyahət etdikləri zaman həbs edilə biləcəkləri ehtimalına görə narahat olmağa başlayıblar. Bu həm Çində, həm də ABŞ-da çox danışılır. Problemlər illər ərzində artmağa davam edirdi. Hətta Çin şirkətlərinin və investorlarının Silikon Vadisində nümayəndəliklər açmasından sonra belə Çində fəaliyyət göstərən ABŞ texnologiya liderləri intellektual mülkiyyət oğurluğu və dürüst olmayan biznes yanaşmaya görə Çini tənqid etməyə davam ediblər. Prezident Trump da bu mövzuda Çinin açıq tənqidçisi olub. Münasibətlər tələb olunan səviyyədə qarşılıqlı deyil. Bu, daha çox Çinin texnologiya liderliyi məqsədi ilə xarici şirkətlərdən qeyri-könüllü yolla texnologiyanın götürülməsidir. Silikon Vadisinin son zamanlardakı sürəti artımına yardım edən Çin pullarının axını kəsilə bilər. Səbəblərdən biri xarici sərmayələrin və strateji əhəmiyyətli texnoloji şirkətlərin alınması razılıqlarına nəzarətlə bağlı yeni ABŞ qanunudur. Əsas narahatlıq Silikon Vadisinin texnoloji inkişafına yardım edə biləcək Çin investorlarının sərmayələrinin azala biləcəyidir. Qanunvericilər Çin bazarını ələ keçirmək istəyən və ya Çin sərmayəsi üçün yarışan ABŞ şirkətlərinin texnologiyalarının qlobal səhnədə ABŞ-ın əsas rəqibi olan Çin hökuməti tərəfindən ələ keçirilməsindən narahatdırlar. ABŞ texnologiya liderləri üçün dəyişən iqlim onların daha ehtiyatlı olmalı olduqları ilə bağlı bir siqnaldır.
Sən Çində iş görmək istəyirsənsə, sən istehlak məhsulları düzəldirsənsə, burada problem yoxdur. Amma güman edək ki, siz süni zəka ilə çalışırsınız. Bu halda siz dəqiq nə etdiyinizi bilməlisiniz. Vaşinqton və Pekin arasında gərginlik artsa, Silikon Vadisinin açıqlığı zərər çəkəcək şeylərdən biri olacaq. Siyasi narahatlıqlar daha çox Vaşinqtonda və ictimai siyasətdə mövcuddur. Amma 2019-cu ilə və daha irəliyə baxsaq görəcəyik ki, onların açıq bazarlara, açıq platforma fəlsəfəsinə müdaxilə edəcəyi qaçınılmazdır. Ekspertlər deyir ki, Çin oyun qaydalarına riayət etsə, Silikon Vadisi bundan ancaq qazana bilər. Bununla bərabər qeyri-müəyyənliklər artmağa davam edir. İxtiraları hər zaman ictimaiyyətin diqqətində olan Elon Musk uzun zamandır danışılan və tıxac probleminə son qoyacaq nəqliyyat tunelinin ilk hissəsini təqdim edib. Milyarder sahibkar Elon Musk Los Angeles-in ağır tıxaclarını aradan qaldıracaq bir vasitə olacaq. 2 il əvvəl başlatdığı yeraltı tranzit layihəsinin ilk tunelinin açılışını edib. 18 dekabrda canlı yayımlanan 30 dəqiqəlik təqdimatda Musk onun Boeing şirkəti tərəfindən hazırlanan 1,18 km uzunluğunda tunel seqmentini aşağı qiymətli, sürətlə qazma texnologiyasında sıraş kimi qiymətləndirib. Maskın sözlərinə görə, avtomobili saatda 150 mil sürətlə idarə etməyə imkan verəcək bu tunel, Amerikanın ikinci ən böyük şəhəri olan Los Angeles-ə nəqliyyat vasitələri və piyadaları canxıcı tıxacdan xilas edəcək yüksək sürətli yeraltı şəbəkəsinin inkişafı üçün atılan iki addımdır. Amma belə bir sistemin tam təşkili üçün gediləsi uzun bir yol var. İstifadəyə verilmiş yeni tunel Los Angeles-ə deyil, Maskın Boeing şirkəti ilə SpaceX şirkətinin qərargahlarının yerləşdiyi Hawthorne adlı kiçik qəsəbənin altından keçir. Çərşənbə axşamı Musk qeyd edib ki, tunelin qazıntısı daxili infrastruktur, işıqlandırma, havalandırma, təhlükəsizlik sistemlər və kommunikasiyada daxil olmaqla təxminən 10 milyon dollara başa gəlib. Müqayisə üçün Musk bildirib ki, ənnəvi mühəndislik metodları ilə 1 mil tunel qazmaq 1 milyard dollara başa gəlir və 3 ilə 6 ay arası davam edir. Maskın nəzərdə tutduğu loop sistemi yeraltı şəbəkəyə düşdükdən sonra elektrik enerjisi ilə tunellərdən keçə bilən skate adlanan sərnişin və avtomobil daşıyıcı platformalarından ibarət olacaq. Əgər yeni layihə uğurlu olarsa, Hawthorne tunelinin gələcəkdə qurulacaq digər tunellər şəbəkəsinə qoşulması nəzərdə tutulur. Boeing şirkətinə iyun ayında Chicago şəhərinin mərkəzini, şəhərin əsas hava limanına birləşdirəcək 17 kilometrli yeraltı tranzit sistemi qurmaq həvalə edilib. Şirkət həmçinin Vaşington şəhərindən Merlin'in şəhər ətrafı ərazisində gedəcək Şərq sahili döngəsi adlı yeni bir layihəni başlatmaq niyyətindədir. Bu həftə Silikon Vadisi proqramında sizə çatdıracaqlarımız bu qədər. Sağ olun, növbəti görüşlərə dəyək.